Məsələn, bunlar məncə aydındır. İndi Nadir Şahın şah olduğu dövrdə gördüyü tədbirlərdən danışaq. Mən Nadir Şah. Birinci islahatlar keçirir. 1736-1747. İslahatlar keçirir. İslahatlar nələrdir? Ən birinci idarə etmədə islahat keçirir. Yəni neyini? Birinci bunun qurduğu dövlət Səfəvilərdən fərqli olaraq dini yox, dünyəvi dövlət idi. Yazıram bura dünyəvi dövlət. Və bu dünyəvi dövlətdə mənasız vəzifələr, özünə, öz fikrinə görə mənasız vəzifələri ləğv edir. Yəni hansı vəzifələri? Sədr-əzəm, hansı ki, dini vəzifələr idi də, sədr-əzəm vəzifəsini ləğv edir. Ondan başqa baş vəzir vəzifəsini də ləğv edir. Baş vəzir vəzifəsini deməli bunları ləğv edir. Aydındır? Və ölkənin idarə etmə sistemini dəyişmək üçün orada inzibati islahat həyata keçirir. İnzibati islahata görə mərkəzi Məşhəd, Təbriz və Şiraz olmaqla 3 bəylərbəylik yaradılır. Məşhəd Xorasandır, Şiraz bu Farsdır və Təbriz bu da Azərbaycandır. Azərbaycanda biz demişik ki, 17-ci əsrdə 4 dənə bəylərbəyliyi vardı, düzdürmü? Bunlar hansılardır? Şirvanıdır, Qarabağ, Çursət, Təbriz, Şirvan. Təbriz idi, Çursət idi, düzdürmü? Bax, bu 4 dənə bəylərbəyliyi ləğv edir, vahid Azərbaycan bəylərbəyliyi yaradır. Onun keçirdiyi islahata görə. Aydındır, vahid Azərbaycan bəylərbəyliyi yaradır. Və burada, deməli, qardaşı İbrahim xanı Təbrizə, deməli, neyiniyib, hakim təyin edir. Bundan başqa, yəni yerli hakimlərə nəzarət eləmək üçün xan xan deyirəm, şah deməli öz naiblərini təyin edir həmin o vilayətlərə, həm naiblər. Bu yəni nəzarət eləməlidir o vilayətin hakiminin gördüyü işlərə. Aydındır? Naiblər təyin. Bu da belə. Sonra nəyi deyəcəydim mən? Sonra nəyi deyəcəydim? Deməli bu dövrdə bundan başqa hakimlər. Hakimlər həm də deməli bütün hakimlər, məmurlar hamısı deməli bəylərbəyə tabe olsalar da bilavasitə şah tərəfindən təyin olurlar. Yəni şəhər hakimləri, ondan sonra digər məmurlar, yəni hər bir şəhərin özünün də yəni məmurları var da idarə etmə aparatında. Onları şah təyin edirdi, amma onlar kimə tabe olurdu? Hər bir vilayətin bəylərbəyisinə. Aydındır, bəylərbəylərə tabe idilər. Bu da belə. Sonra indi vergi islahatından danışaq. Vergi islahatına görə bu deməli oldu inzibati islahat. Yazıram bura vergi islahatına görə. Birincisi vergi toplanması qaydaya salındı. Toplanması qaydaya salındı. Və deməli aydın vəzifə bölgüsü aparıldı. Yəni ki, hər bir deyək ki, məmur hansısa ki, vergi toplaya bilərdi və yaxud da ki, məsələn, deyək, digər inzibati işlərə baxa bilərdi. Onlar arasında vəzifə bölgüsü dəqiqləşdirildi. Aydındır mı? Bu da təbii ki, sonradan vergilərin miqdarının, yəni toplanan vergi miqdarının artmasına və xəzinəyə daxil olan gəlirin artmasına səbəb oldu. Aydın vəzifə bölgüsü. Aydındır, bu da belə. Və bundan başqa deməli onun gördüyü tədbirlər nəticəsində su kəhrizləri bərpa olundu. Düzdürmü? Ondan sonra əyalət hakimlərinin öz başnalığını qarşısı alındı və o deməli əmr verdi ki, bundan sonra maaş, yəni ki, maaş deyirəm, yəni onların bəxşişi gördükləri xidmət müqabilində bəxşiş maaş formasında verilməyə başlansın. Yəni məmurlara, hakimlərə bəxşiş nə kimi verilsin? Torpaqla yox, əvvəllər biz bilirik axı xidmət müqabilində torpaq verirdilər. İndi artıq maaş formasında verilsin, maaş verilsin. Aydındır. Və bundan başqa sahibsiz torpaqları ondan sonra sahibsiz torpaqların abadlaşdırılması, yəni dedim də su sisteminin bərpa olunması üçün tədbirlər gördü. Mərkəzi hakimiyyəti gözləndirmək üçün deməli dövlət torpaqları fondunu artırırdı. Dövlət torpaqlarının sayını artırırdı. Aydındır. Və bu məqsədlə
vəhk torpaqlarının böyük hissəsini, eləcə də maldar tayfaları və bəzi iri feodalların məxsus torpaqların böyük bir hissəsi dövlətin xeyrinə müsadir olunur. Yəni dövlət dövlət torpaqlarının sayını artırmaq üçün neynədi? Vəhk torpaqlarının və iri feodalların hakimiyyətə tabi olmayan iri feodalların torpaqlarını müsadir etdi. Bu yolla da dövlət torpaqlarının sayını artırdı. Aydındır mı? Və bundan sonra vəqf torpaqlarının deməli hökumətin xeyrinə zəbt olunması bu da onun deməli yəni dini dövlət olmadığını göstərir. Çünki vəqf biz bilirik ki nədir? Dini torpaq sahibliyi. Düzdürmü? Amma biz də görürük ki yəni nadir bu torpaqları zəbt eləyib dövlətin torpaqlarına qatır. Və bütün bu gördüyü tədbirlər nəticəsində mərkəzi hakimiyyət daha da güclənir. Ayrı-ayrı tayfa başçıları mövqeyi zəifliyi. Və bundan başqa Nadir Şah hətta ruhanilərə qarşı o qədər acıqlıydı ki, hətta onların var dövlətinin müsadirəsi üçün də qərar verilmişdi. Və o, ümumiyyətcə, Şiyə və Sünni məhzəblərinin birləşdirilməsini istəyirdi və deyirdi ki, Cəfəri məhzəbi də 5-ci məhzəb olmalıdır. Yəni, İslam aləmində rəsmi qəbul olunan 5-ci məhzəb olmalıdır. Bu barədə hətta Osmanlı Sultanına məktub da yazmışdı, amma o qəbul olunmamışdı. İstəməmişlər onu, Osmanlılar. Barışıq olsun istəməmişlər. Və o, İslam dininə yanaşı digər dinlərin də kitablarının tərcümə olunması barədə göstəriş vermişdi. Bundan başqa orduda da yəni o müəyyən tədbirlər görmüşdü. Ordunun əsas hissəsini bu dövrdə süvari qoşunlar təşkil edirdi, yəni Nadirin dövründə. Amma bundan başqa bu dövrdə zəmburəklər, zəmburək bilirsiniz də nədir? Zəmburəklər, yəni güngül top. Elə bir dəvənin üstünə qoyurlar, dəvənin üstündə gedə-gedə atırlar da, bax elə top. Ona deyirlər zəmburəklər. Güngül artilleriya. Bu dövrdə yəni istifadə olunurdu. Və bundan başqa şahın əmri ilə, yəni ki bunu gördüyü hərbi silahata görə rəiyyət də müharibə deməli hərbi xidmətə çağırıldı. Əvvəl rəiyyət hərbi xidmət eləmir. Rəiyyət ancaq əkin-biçin işlərlə məşğul olurdu, hərbi işlə məşğul olurdu köçəri tayfalar. Aydındır, amma bundan sonra rəiyyət hərbi xidmət eləməyə başladı, hərbi xidmətə çağırılmağa başladı. Nadir Şahın əmri idi. Və buna görə də 18-ci əsrin 40-cı illərində artıq Nadir Şahın ordusunun böyük hissəsini kəndlilər təşkil eləməyə başlamışdı. Yəni rəiyyətin hərbi xidmətə çağırılması. Bu da təbii ki, kənd təsərrüfatına öz mənfi təsirini göstərdi. Bundan başqa Nadir Mərzban Əmir Məhəmməd kimi Xəzərdə hərbi donanma yaratmağa cəhd göstərmişdi və bunun üçün gəmi qayırma zavodu tikdirmişdi. Yazıram bura gəmi qayırma zavodu. Xəzərdə gəmi qayırma zavodu. Bir də top zavodu. Gəmi qayırma və top zavodları burada deməli inşa eləmişdir və bu məqsədlə də İngiltərə ilə, Hollandiya ilə, Rusiya ilə bu ölkələrlə danışıqlar aparmışdı ki, orada mütəxəssislər gəlsin, amma təbii ki, həmin ölkələr İrana gələcəkdə öz müstəmləkələri kimi baxdığına görə buna mane olmağa çalışırdılar. Və salam, bundan sonra biz bildik ki, yəni Nadir, ondan sonra nədir onun adı, Mərkəzi Asiya yürüşləri 1740-41-ci illərdə, ondan sonra 39-cu ildə nədir onun adı, Hindistana yürüş eləyir və bütün bu yürüşdə təbii ki, vergilərin artırılmasına gətirib çıxardı. Çünki əlavə xərc idi. Və bu da təbii ki, üsyanlara gətirildi və hələ Nadir xan olduğu dövrdə, amma real hakimiyyət onun əlində olduğu dövrdə Nadirə qarşı 34-35-ci illərdə üsyanlar olmuşdur və əsas üsyanların mərkəzi təbii ki, Azərbaycanın şimal bölgəsi idi, şimal qərb bölgəsi idi və xüsusən Nadirin köçürmə siyasəti də burada xüsusi narazılıqlara səbəb olurdu və ən böyük üsyanlardan biri 1738-ci ildə deməli, Carda baş verdi, Car ərazisində baş verdi, Car Balakəndə və bu dövrdə həmin o üsyançılara qarşı göndərilən bu üsyan nəticəsində, Car üsyanın nəticəsində İbrahim xan öldürülür, yəni Nadir Şahın qardaşı İbrahim xan öldürülür. Daha sonra, bundan sonra artıq Səfəvi dövlətini bərpa eləmək ideyası altında bir neçə dənə üsyan baş verir, yalancı şahzadələr üsyanları. Onlardan birincisi 1743-cü ildə idi. Birinci San Mirzə üsyanı. Bilirsiniz bunu, yəni San Mirzə üsyanı. Aydındır. Bu üsyan deməli yatırılır. 20, deməli yenə də 43-cü ildə. İkinci San Mirzə üsyanı baş verir. Aydındır mı?
bu üsyan da yatırılır və Çinli Sami Mirzə üsyanı zamanı Çinli Sami Mirzə üsyanının özelliği ondakı o Şamaxını gəlib tutaraq burada yeni vergiləri ləğv edir. Ağır vergiləri ləğv edir və əhalidən az miqdarda vergi toplanması barədə göstəriş verir. Və onun dövründə Xəzər sahillərindən, yəni Çinli Sami Mirzə Xəzər sahillərindən Gəncəyə qədər böyük bir ərazi üsyançıların əlinə keçmişdir və bu Nadirə qarşı baş vermiş ən böyük üsyanlardan biri idi. Bunu həyata keçirməkdən məqsədi oydu ki, yəni ağır vergilər ləğv eləmək, ondan sonra az miqdarda vergi toplamaq, əhalini öz tərəfinə çəksin. Yəni rəğbətin qazansın, aydındır mı? Amma buna baxmayaraq, deməli Axsu yaxınlığındakı döyüşdə, Axsu yaxınlığındakı döyüşdə deməli öldürülür. Sami Mirzə öldürülür. Deməli öldürülür. Daha sonra 3-cü Sami Mirzə üsyanı da baş verir. 3-cü Sami Mirzə üsyanı da deməli 1747-ci ildə Ərdəbil və Təbrizdə baş verir və bu üsyan da yatırılır. 1747 3-cü Sami Mirzə üsyanı bu Cənubi Azərbaycanda baş verir. Ərdəbil və Təbriz və bu üsyan da yatırılır. Aydındır? Yəni Əmraslan xan tərəfindən özü tərəfindən yatırıldı. Bu Nəsrullah Mirzə tərəfindən yatırılır. Bu yazıram Nəsrullah Mirzə. Mirzə yatırdı. Bu isə Əmrullah xan, Əmraslan xan tərəfindən yatırıldı. Təbriz xanı Əmraslan xan olur da müəllim, hə? Bəli, bəli, həmin xandır. Bəli, Təbriz xanı Əmraslan xan. Və 43-cü ildə də onu demək yadından çıxdı ki, yəni Şəkidə indi onu mən daha çox saxlamışam, xanlıqlar dövründə ondan danışım. Yəni Şəkidə də üsyan olmuşdu, Halk Çələbinin üsyanı və Gələsən Görəsən qalasının uzun müddət axıra qədər dirənir, yəni mübarizə aparır, oranı ala bilmir Nadir xan. 43-44 deməli 44-45-ci illərdə Gələsən Görəsən qalası uğrunda mübarizədə Nadir yəni o qalanı ələ keçirə bilmir və 46-cı ildə də hücum nəticəsində yalnız o vaxt ələ keçirir o ərazini. Yəni ki, qalada ərzaq çatışmazlığına görə Halid Çələbi xan Nadirin hakimiyyətin tanındığını elan edir. Və Nadir də güzəşə gedir. Halid Çələbinin Şəki üzrə, yəni onun nüfuzunu nəzərə alaraq Halid Çələbini, yəni oranın hakimi təyin edir, özü də çıxır gedir, yəni vəkil təyin edir. Amma 1747-ci ildə Nadirin, yəni ona qarşı sui-qəsd təşkil olunur, aydınmı? Ona qarşı sui-qəsd təşkil olunur və bunun nəticəsində Nadir ölür və Əfşarlar dövləti bununla da dağılır. Və Azərbaycan, ümumiyyətlə, səfəvilər dövləti, keçmiş səfəvilərin əraziləri, yəni Nadirin idarə elədiyi ərazilər, keçmiş səfəvilərin əraziləri, yəni Əfşarlar dövlətinin əraziləri. Kiçik-kiçik xanlıqlara bölünür. Yəni burada hakimiyyət boşluğu baş verir.